Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox dadlı, çox ləzzətli, fərqli bir bulka hazırlayacağım. İçi umaslı və qatlaşdırılmış südlə olacaq çox ləzzətli bir bulkadır. Gəlin başlayaq hazırlamağa. Qaba 1 stəkan yarım süd əlavə edirəm. Körək qaşığı maya əlavə edirəm. 4 körək qaşığı şəkər tozu əlavə edirəm. Qarışdırıram biraz və üst 4 dəqiqə gözləyirəm. Mayamız aktivləşsin. Mayamız aktivləşdi. Üzərinə 1 ədəd bütöv yumurta, 1 ədəd də yumurtanın ağını əlavə edirəm. Sarısını üzəri üçün saxlamışam. Və 100 qram kərə yağıdır, biraz əritmişəm, əlavə edirəm. Unumuzu əlavə edirəm, 4 stəkan undu əlavə edib xəmirimizi yoğuracaq. Xəmirimiz hazırdır və bu cür yumşaq xəmir alınır. Xəmirimizin üstünü örtəcəm. Yarım saat 40 dəqiqə mayalanmağa qoyacağım. İndi bulkamızın içi və üzəri üçün umac hazırlayıram. 2 xörək qaşığı un götürmüşəm, 2 xörək qaşığı şəkər tozu götürmüşəm. Bir təxmini 1 xörək qaşığı yağdır. Bunlardan umac hazırlayacağım. Umacımız da hazırdır. Bu cür umac alındı. Xəmirimiz çox gözəl mayalanıb. Mən bunu kündələrə ayıracağam. Xəmirimizi bu cür yaydım. Qalınlığı bu qalınlıqda olmalıdır. Deməli, içərisinə bir qaşıq qatlaşdırılmış süd. Bir qaşıq da hazırladığım umacdan qoyuram bu cür. Və bu cür bükürəm. Qalarımızı bu cür hazırladım. İndi üzərini örtəcəm. 10 dəqiqə, 15 dəqiqə bu cür mayalandıracağım. Bulkalarımız çox gözəl mayalandı. Mən bir ədəd yumurta sarısının üzərinə 1 çay qaşığı süd əlavə edib bulkalarımızın üzərinə çəkəcəm. Hazırladığım umacdan üzərlərinə səpəcəm və
180 dərəcədə 20-25 dəqiqə pişirməyə verəcəm. Xanımlarımız, bulkalarımız hazırdır. Çox gözəl görsənir, dadı da çox ləzzətlidir. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı, like atmağı unutmayın. Yeni videolarda görüşərik.